Goranboy rayon mərkəzi xəstəxanasının direktoru ilə vətəndaş arasında insident baş verib. Yenicək aza daxil olan məlumatda xəstəxana direktoru Rauf Qahiyevin vətəndaşı vurması və təhqir etməsi iddia edilir. Bu ilin fevral ayında Goranboy rayon mərkəzi xəstəxanasının publik hüquqi şəxsin direktoru təyin edilən Rauf Qahiyev bir çox qalmaqalları ilə gündəmə gəlməkdədir. Qahiyevin ilk qalmaqalı isə təyin edildikdən 2 ay sonra, aprel ayında mərkəzi xəstəxananın həyətində kütləvi şəkildə ağacları kəsdiyinə görə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən cərimələnməsi olub. İddiaya görə, bu ilin 20 avqust tarixində Rauf Qahiyev, Goranboy rayon Bolsulu kənd sakini Əliyeva Laləzəri direktor otağının qarşısında yumruqla vuraraq sağlamlığına xəsarət yetirib. Hadisəyə səbəb isə Laləzər Əliyevanın həyat yoldaşı Seymur Məhərrəmova xəstəliyi ilə bağlı Respublika Klinika Xəstəxanasına göndəriş verilməsi üçün dəfələrlə etdiyi müraciətlərə Rauf Qahiyev tərəfindən imtina edilməsinə etiraz etməsi olub. Məlumata görə Laləzər Əliyevanın həyat yoldaşı Seymur Məhərrəmov 6-20 avqust 14 gün müddətində Goranboy Mərkəzi Xəstəxanasında xəstəliyi ilə bağlı müalicə alıb və 3 dəfə də xəstə kimi yatıb. Bütün bunlara baxmayaraq baş direktor Qahiyev Seymur Məhərrəmova Bakı şəhərində müalicə almaq üçün göndəriş verilməsinə əngəl yaradıb. Laləzər Əliyeva Rauf Qahiyev tərəfindən yumruqla vurulduğunu, dinin 102 xidmətinə şikayət etdikdən sonra həyat yoldaşı xəstəxana tərəfindən göndərişlə təmin edilib. Həmçinin xəstə Seymur Məhərrəmovun Goranboy xəstəxanasında müalicə olunduğu vaxt həkimlərin səhv müalicə etmələri və bununla onun xəstəliyinin ağırlaşmasına səbəb olması da ekspertiza rəyində öz təsdiqini tapıb. İddia olunur ki, Rauf Qahiyevin həkim kimi vətəndaşı vurması ilk hal deyil. Belə ki, 2019-cu ildə Gəncə şəhər 2 saylı xəstəxanasında cərrahiyyə şöbəsinin müdiri və eyni zamanda Goranboy rayon Dəli Məmmədli şəhər xəstəxanasında həkim işləyən Rauf Qahiyev, iyun ayında Dəli Məmmədli xəstəxanasının gözətçisi Teymur Həsənovu vuraraq çənəsini qırıb və ona az ağır xəsarət yetirib. Həmin hadisənin baş vermə səbəbi isə gözətçi Teymur Həsənovun Rauf Qahiyevə gecə vaxtı işçisi olan bir tibb bacısının evinə getməsinin yaxşı hal olmadığını deyərək, həkimin bu hərəkətinə etiraz etməsi olub. Həmin vaxt hadisə Goranboy polisi tərəfindən araşdırılıb. Rauf Qahiyevə 127.1 maddəsi ilə cinayət işi açılıb və günahı sübuta yetirilib. Ancaq gözətçi Teymur Həsənov Qahiyevi bağışladığı və onunla barışdığı üçün işə xitam verilib. Bundan başqa Rauf Qahiyevin dəfələrlə Gəncə şəhər 2 saylı xəstəxanasında vətəndaşlarla dava etdiyi də deyilir. Ancaq bütün bunlara baxmayaraq, 2022-ci ilin fevral ayında təbib rəhbərliyi Rauf Qahiyevi direktor təyin edəndə nədənsə onun şəxsi işini araşdırmayıb. Saytımıza Goranboydan daxil olan məlumatlarda həmçinin qeyd edilir ki, baş direktor Rauf Qahiyevin müxtəlif səbəblərə görə onun qəbuluna gələn vətəndaşları təhqir edərək, onlarla kobud davranmağı artıq adi hala çevrilib. Qarşı tərəfin də fikrini işıqlandırmağa hazırıq. Rauf Qahiyevin vətəndaşı vurmasının video görüntüsünü sizə təqdim edirik.